Neşriyatı, 2. Sınıf Mantık, Beyin Gimnastikası kitabı, sayfa 62, sual 4. Bu sualımız şekiller bölmesine aittir. Bize müəyyən cədvəllər verilmiştir. Cədvəllərin bəzi hissələri rənglidir və bu cədvəllər xətlər vasitəsilə bir-biri ilə əlaqələndirilib. Biz yuxarıdan başlayaraq əlaqələndirilmiş cədvəllər arasındakı məntiqə əlaqəni müəyyən etməliyik. Gördüyümüz kimi, yan-yana verilmiş bu cədvəllər aşağıdakı cədvəllə əlaqələndirilmişdir və görürük ki, aşağıdakı cədvəldə yuxarıdakı rənglənmiş hissələr verilmişdir. Yəni, rənglənmiş hissələr qeyd olunub, digər hissə, boş hissə isə heç bir cədvəldə rənglənməmiş hissədir. Daha sonra yenə də fərqləndirilmiş bu iki cədvələ baxırıq. Bu iki cədvəldə də rəngli hissələr aşağıdakı cədvəldə verilmişdir. Yəni, bu deməkdir ki, yuxarıdakı cədvəllərdəki rəngli hissələr toplanılır və aşağıdakı cədvəldə təsvir olunur. İndi isə biz bu iki cədvəli müqayisə etməliyik və aşağıda bir nəticə əldə etməliyik. Burada hər iki cədvəlin yuxarı xanaları rənglidir. Aşağıda isə rəngli xanalar bir-birini tamamlayır. Yəni, bir tərəfdə soldakı xana, digər tərəfdə sağdakı xana rənglidir. Deməli, bizim cədvəlimizin, yəni sualın yerindəki cədvəlin bütün xanaları rəngli olmalıdır. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.